Ukraynanın Kherson şəhərində yaşayan Azərbaycanlı ailə faciə ilə üzləşib. Əslən Cəbrayıl rayonunun Balyant kəndindən olan Qoşqar Fərzəliyevin həyat yoldaşı və iki övladı Kherson şəhərinə endirilən aviya zərbələr nəticəsində dünyasını dəyişib. Qoşqar Fərzəliyevin yaxınları bildiriblər ki, onun qızı Sabina və oğlu Zaur hadisədən əvvəl şəhərin yaxınlığında olublar. Natalya Fərzəliyeva övladlarını götürmək üçün maşınla ora yollanıb. Bir qədər getmiş, onların olduğu avtomobil aviazərbəyə məruz qalıb. Hadisə zamanı Qoşqar Fərzəliyevin həyat yoldaşı Natalya Fərzəliyeva və övladları həlak olub. Qoşqar Fərzəliyev həmin vaxt orada olmayıb. Qeyd edək ki, Sabina Fərzəliyeva ötən il universiteti bitirib, qardaşı Zaur isə tələbə idi. Onlar Ukrayna vətəndaşları olublar.